Sabahınız xeyirli olsun, Rəbb İsa Məsih'e iman edənlər. Yeni açılan sabahda sizi salamlayıram. Yeni bir gün, yeni bir səhər və biz günümüzə ibadət ilə başlayırıq. Və bizim ibadətimiz barəsində sizə xatırlamaq istəyirəm ki, bizim ibadətimiz nədən ibarətdir? Bizim ibadətimiz dualarla başlayır və bizim dualarımız Allaha etdiyimiz dualar canlı və diri ünsiyyət üzərində qurulduğuna görə əzbərlənən sözlərə ehtiyac qalmır. Ehtiyac yoxdur ki, siz dualarda ayələri səsləndirəsiniz. Ehtiyac yoxdur buna. Allah bizi canlı və diri ünsiyyətə çağırıb və həmin o ünsiyyətə əsasən biz gündəlik məsələlərimizlə bağlı Allaha öz ehtiyaclarımızı, xahişlərimizi, ricalarımızı, yalvarışlarımızı bildiririk. Və onların da tacı, bizim dualarımızın tacı Allaha minnətdarlıq dualarımızdır. Allaha minnətdar olmaq bizim üçün önəmli və vacibdir. Çünki minnətdarlıq ilə biz Allaha ürəyimizdə olan xoş niyyətimizi, minnətdarlığımızı, məmnunluğumuzu bildiririk və eyni zamanda da minnətdar ürək insanı həlim edir, duyumlu edir, dəyər verməyə, qədir bilməyə kömək edir. Ona görə əzizlərim, Allaha öz xahişlərinizi, ehtiyaclarınızı, üzləşdiyiniz çətinliklər barəndə dualarınızı etdiyiniz zaman unutmayın minnətdarlığınızı bildirməyə. Çünki Allah artıq dualara cavab veribdir. Allah artıq bu müddət ərzində sizə xeyir bərəkət veribdir və buna görə çox sağ ol deməyə, buna görə razılığınızı bildirməyə, buna görə Allaha öz minnətdarlığınızı bildirməyə tələsin. Bu sizin üçün vacibdir. Bu sizin ürəyinizi təkəbbürdən qoruyacaq və ürəyinizi həlim edərək Allaha daha da çox sığınmağınıza səbəb olacaqdır. Və növbəti bizim ibadətimizdə hərəkət Allahın kəlamını oxumaqdır. Biz müqəddəs yazıları öyrənməyə xüsusi önəm veririk. Ona görə biz müqəddəs yazıları öyrənmək üçün xüsusi ayrılmış vaxtlardan istifadə edirik. Biz sadəcə ayələrə görə oxumuruq. Biz sistematik müqəddəs yazıları oxuyuruq. Bu nə deməkdir? Hansısa bir məktubu açanda, məsəl üçün biz sizinlə bu ay Romalılar məktubu oxuduq, hə? Birinci fəsildən başlayırıq, bütün fikirləri ardıcıl oxuyub araşdırırıq ki, məktubda yazılanı tamamilə dərk edib anlayaq. Əks halda bizim imanımız seçmə ayələr üzərində qurulacaq və bu cür ömür yaşamaq çətin olacaq Məsih isə iman edənlərə. Əsas vacib olan məsələ yazıları tam, doğru, düzgün anlamaqdır. Bunun üçün isə özünü yazıları öyrənməyə həsr etməkdir. Ciddi şəkildə dərindən öyrənməkdir. Və üçüncü, hansı ki bizim ibadətimizin tərkib hissəsini təşkil edir, müqəddəs yazılarını öyrəndiyini gündəlik praktika eləməkdir. Yəni ki, münasibətlər, davranışı, hərəkətlər, ünsiyyətdə Allahın ürəyinə görə insan olaraq davranmaqdır, öyrəndiklərini tətbiq etməkdir. Bunlar bizim ibadətimizi təşkil edir və biz buna Allahla ömür yaşamaq adlandırırıq. Və biz bilirik ki, biz Allah özü ilə canlı və diri ünsiyyətə dəvət etdiyi zaman o xüsusi bir zamanlara və vaxtlara bunu ayırmır. Tamamilə özümüzü ona həsr etməyə dəvət edir və o istəyir ki, adına iman edən hər birimiz külli ixtiyar olan Allaha iman etdiyimizə görə də özümüzü ona həsr edək, itayət etmək üçün və onunla bərabər ömür yaşayaq. Ona görə bu işlərdə özünüzə hazırlayın, qoy ürəkləriniz hazır olsun, külli ixtiyar olan Rəbbə aid olduğumuza görə biz də özümüzü duaya, müqəddəs yazıları araşdırmağa, öyrənməyə və Məsihçi həyatı yaşamağa həsr edirik. Biz sizinlə davamlı olaraq Romalılar məktubu oxuyuruq və 16-cı fəsildəyik. 16-cı fəsilin 1-ci ayəsindən oxuyacağım sizin ilə və gələcək 1-ci ayədən 16-cı ayəyə qədər. Bu bizim bugünləri oxuduğumuz ayələrdir və bu ayələrdə biz əsasən Paulun Romada yaşayan cəmiyyətdə imanlı qardaşlara və bacılara olan salamını görəcəyik. Ümumiyyətlə, 24 nəfərin adı çəkilir və 24 nəfərdən 6-sı bacıdır və cəmiyyətə salamlarını göndərir və ilk salamı başlayır Roma cəmiyyətinə məktubu aparan, məktubu çatdıran bacı Fibi barəsindədir və 1-ci, 2-ci ayələr belə deyir.
Kenxeriyadakı cəmiyyətin xidmətçisi olan bacımız Fibi barədə sizə zəmanət verirəm. Onu Rəbdə olduğu üçün müqəddəslərə layiq tərzdə qəbul edin və nə ehtiyacı varsa siz ona kömək edin. Çünki o çoxlarına və şəxsən mənə də hamillik edib. Çox maraqlıdır ki, Fibi bacı həvari Paulun tapşırığı ilə məktubu aparır Roma cəmiyyətinə çatdırmağa və onun barəsində yazılıb ki, Fibia bacı o özü xidmətçi idi və Kinxidəki cəmiyyətin xidmətçisi idi. Orada artıq xidmət edirdi, xidmət ilə məşğul idi və Paul onun barəsində yazır ki, o mənə və digərlərinə hamillik edir, bu sözdən istifadə edir. Yəni, mənə həvadarlıq edir, mənə rəhbərlik edir, mənə müəllimlik edir, mənə yol göstərən və bələdçi olub. Və ola bilsin ki, Paulun xidmətində Fibi xüsusi və önəmli yer tutan qadınlardan biri olub, hansı ki, Paulun xidmət etməyində ona dəstək verən, kömək edən, məsləhət verən və yanında duran qadınlardan biridir. Rəbb ona xeyir dua versin və mən bilirəm ki, bizim zamanədə də çoxlu belə bacılarımız var, çoxlu qardaşlarımız var, hansılar ki, özlərini Rəbbə xidmət eləmək üçün həsr edirlər. Və mən bu salamları oxuyanda burada Paul xüsusi sözlərdən istifadə edir, hansılar ki, mənim diqqətimi cəlb edirdi. Məsələn, o belə sözlər deyirdi, xidmətdə zəhmət çəkən və biz burada fikir verəcək 6-cı ayədə Məryəm bacı üçün bunu deyir, 12-ci ayədə bu sözləri iki bacı üçün, Trifeniya və Trifosaya və eyni də Perseya barədə bu sözləri deyirdi, xidmətdə zəhmət çəkən və burada sadəcə xidmətdə zəhmət çəkən bizim üçün çox asan səslənir. Xidmətdə hamı zəhmət çəkir. Amma Paul istifadə etdiyi Yunan sözü koniyandır burada və burada xidmətdə çətinliklərlə üzləşən, müəyyən təqiblərdən və sıxıntılardan keçən bu bacılar həyatlarında müəyyən bir çətinliklər görmüşdülər və bu çətinliklər onları imanda daha da möhkəm etmişdi. Və onlar böyük bir həvəslə və sevinclə Rəbbə xidmət edənlərdən idi. Sonra onlar başqa bir sözlərdən Paul istifadə edir. Həmkarlarım deyir, mənim üçün canlarını təhlükəyə atan Priskila və Akila. Yəni, mənim üçün canlarını təhlükəyə atan. Fikir verirsiniz, şöhrət qazanmış, həvarilər arasında şöhrət qazanmış iki nəfər barəsində danışır. Hansılar ki, həvari idilər və onlar ər-arvad idilər, onlar bərabər xidmət edirdilər və Paul deyir ki, onlar məndən öncə o xidməti icra edənlər olublar. 7-ci ayədə əgər diqqət yetirsəniz, Andronikosla Union haqqında deyir və hər ikisi də həvari idilər, ər-arvad, onlar həvari xidmət aparırlar və sonra Məsihdə sədaqətini sübut edən, seçmə insan çox maraqlı sözlərdən istifadə edir həvari Paul. Burada məktubunu Roma cəmiyyətinə ünvanlayanda onların arasından şəxsən bəlkə o Priskila ilə Akilanı tanıyırdı. Çünki onlarla əvvəlcədən görüşmüşdü. Amma digərləri barəsində ancaq şəhadət almış, eşitmiş və bilmiş adamlar idi. Və o digər də vardı hansı ki, onunla bərabər zindanda olmuşlar. Yəni, bütün cəmiyyəti tanımırdı. Amma cəmiyyət barəsində müsbət şəhadət imanlılar arasında gəzirdi. Və bu barədə oxuyanda mənim üçün bir sual yarandırdı ki, bəs sən hansı adla istəyərdin tanınasan? Yəni, imanlı cəmiyyət arasında səni necə tanısınlar? Məncə, bu barədə düşünmək çox vacibdir ki, yəni, mənim barəmdə düşünəndə imanlılar mənim haqqımda nəsə deyirlər. İmanlı güclü, sədaqətli, canından keçməyə hazır olan, böyük bir sıxıntılarda Rəbbə sığınan, böyük bir şərəf ilə Rəbbə xidmət edən hansı sözü seçmək istəyərdin? Və həmin o söz barəsində düşün və o sözə uyğun olaraq ömür yaşamaq üçün can at. Beləliklə gəlin davam eləyək və oxuyaq. Deməli, Fibia bacı o cəmiyyətdə xidmətçi idi və bəzilə Paul'a itham atırlar ki, Paul qadınları kiçildir cəmiyyətdə, amma əslində belə deyil, bu ittihamdır. Həmin o məktubları zaman-zaman biz də araşdıra bilərik, bəzilərini artıq araşdırmışıq ki, Paul cəmiyyətdə qadınları susması barəsində demirdi, amma oradakı öyüd nəsihət tamam başqa bir məna daşıyırdı.
Paul'un yanında çoxlu qadınlar var idi, hansılar ki xidmət edirdilər və onlar xidmət etmək üçün də göndərilirdilər və mənim üçün çox maraqlı idi ki, necə Fibia bacı xidmət etdiyi cəmiyyəti kiməsə həvalə edərək, həvari Paul'un tapşırığı ilə Roma'ya yola düşür və müqəddəslərə Paul'un məktubunu və salamlarını çatdırır. Çünki bilir ki, bu yol ilə o Allah vasitəsilə, Allah Paul vasitəsilə gördüyü xidmətdə öz xidmət payını götürür. Və biz də öz həyatımızda bir-birimizə göstərdiyimiz dəstək ilə biz Allahın ətrafımızda olan imanlı bacı qardaşlarımıza Allah etibar etdiyi xidmətə dəstək veririk. Biz bir-birimizə xidmət etmək üçün dəstəkləyirik, çünki bu vacibdir və bizi sevən, bizi özünə cəlb edən Allahımıza məqbul olan bir hərəkətdir. Gəlin, davam edək və burada biz görürük ki, öncədən qeyd elədiyim 3-cü ayədə Məsih İsa'da həmkarlarım olan Priskila və Akilaya salam söyləyirəm. Onlar mənim həyatım üçün öz canlarını təhlükəyə saldılar. Onlara yalnız mən yox, başqa millətlərin də bütün cəmiyyətləri də təşəkkür edir. Nəyə görə onlar təşəkkür edirlər? Çünki Akila və Priskila çox maraqlı köçəri həyat yaşayırdılar. Onlar Romada yaşayırdılar və sonra Romada təqiblər baş verəndə onlar Korinf şəhərinə köçdülər. Sonra Tərin şəhərindən onlar Efesə köçdülər. Sonra təqiblər səngiyəndən sonra isə onlar geri Romaya qayıtdılar və sonra Romadan da geri çıxaraq onlar qayıtdılar təzdən Efes şəhərinə. Yəni, beləncə, köçəri həyat yaşadıqlarına baxmayaraq, onlar hər yerdə, yaşadıqları hər bir şəhərdə öz evlərini müqəddəslər üçün açırdılar və sadəcə ünsiyyət üçün deyil, ibadət üçün açırdılar və yerli cəmiyyət onların evlərində toplaşırdı. Əgər 5-ci ayə diqqət yetirsəz, burada yazılıb ki, onların evində toplanan cəmiyyətə də salam söyləyin. Asiya vilayətindən Məsih İsa üçün ilk məhsul olan sevimli qardaşım Epeniyədə salam çatdırın. 5-ci ayədən 1-ci cümlədə biz görürük ki, onların evində Məsihçi cəmiyyəti toplaşırdı və beləliklə ibadətlər onların evlərində keçirdi. Biz müasir zamanda evlərdə keçirilən ibadətlərə biz kilsə deyirik, amma imanlıların toplantısına ekleziya sözü deyirlər. Yəni, ekleziya sözü imanlıların, müqəddəslərin toplantısıdır və həvarilərin dövründə imanların cəmiyyətinə ekleziya deyirdilər. Çünki burada bina önəm deyildi, burada insanlar önəmli idi. Amma sonra isə o binalar tikildiyi dövrdə isə söz dəyişilərək kilsə sözü kimi istifadə edilməyə başladı və biz də bugünə qədər biz kilsə deyirik, cəmiyyət deyirik, toplantı deyirik, məclis deyirik, biz müxtəlif sözlərdən istifadə edirik və hamısı da doğrudur. Əsas fikir bizim Allaha etdiyimiz ibadət hər hansı binadan asılı deyil, amma canlı insanların ünsiyyəti bərabər, müştərək Allaha ibadət etməklərindən asılıdır. Burada mənim Akila ilə Priskila ilə etdiyi xidmət çox xoşuma gəlir. Çünki onlar olduqları hər bir yerdə öz evlərini açırdılar ki, o yerdə onların evlərində ibadətlər keçirilsin. Və burada qeyd edim ki, Priskila bacı idi, Akila onun həyat yoldaşı idi və digər məktublarda hansılarda ki, onlara salam göndərilir, Priskilanın adı ilk yazılır və beləliklə başa düşmək olur ki, böyük ehtimal ilə o cütlük arasında xidmət yükünü daşıyan Priskila idi. Yəni, Allah bacıdan güclü istifadə edirdi və Priskila xidmət edirdi və yəqin ki, Akila da öz yoldaşına bu işdə kömək edirdi. Beləliklə, onların xidməti barəsində də biz öyrəndik və sonra isə 5-ci ayədə görürük ki, Asiya vilayətinin ilk məhsulu olan böyük ehtimalla Epenet o Asiyada iman etmiş ilk qardaşlardan biri idi və ona görə onun barəsində Paul yazanda ilk məhsul deyil, ilk iman edən insan idi. Çox maraqlıdır, hə? 6-cı ayədə sizin üçün xeyli zəhmət çəkmiş Məryəmə salam
söyleyin. Və bir ala qeyd elədiyim 6-cı ayədə və 12-ci ayədə olan bacılar. Məryəm də bacı idi və 12-ci ayədə adları çəkilən 3 dənə bacı da var orada. Onlar Məsih yazılıb ki, xidmətdə zəhmət çəkmiş. Bayaq qeyd elədiyim kimi, onlar müəyyən bir çətinliklər, təqiblər, xoşa gəlməz hadisələrlə üzləşdilər, amma onlardan keçdilər. Yəni, imanları sınaqdan keçmiş bacılar idi onlar. Ola bilsin ki, Məsih isə iman etdiklərinə görə ailələrində müəyyən bir təqib ilə, qarşı durma ilə, xoşa gəlməz bir hadisə ilə üzləşmişlər və bugünə qədər bu şeyləri müşahidə eləmək olur ki, Məsih isə iman edənlər, onlar ailə üzvləri tərəfindən qəbul edilmirlər. Yəni, bu həmişə baş veribdir. Həvarilərin dövründə də bu baş veribdir və həvarilərin dövründə daha betər təqiblər olmuşdur. Məsih isə iman edənlər üçün. Ona görə əgər həyatında hər hansı bir qarşı durma, xoşa gəlməz hadisə, təqib, ailə üzvləri tərəfindən sıxıntı yaşayırsansa, bil ki, eyni hadisələr dünyanın hər bir tərəfində yaşayan digər qardaşların və bacıların üzərinə gəlir və 2000 il ərzində, yəni bu müddət kilsənin dünyada fəaliyyəti müddətidir. Bu müddət ərzində bütün Allaha özünü etibar edərək Allaha sığınanların başına gələn hadisələrdir. Mən ümid edirəm ki, bütün bu sıxıntılarda, çətinliklərdə, təqiblərdə həmin o adam özünü Rəbbə sıxaraq, Rəbbə etibar edərək, Rəbbə güvənərək imanında müsbət şəhadət qazanaraq bütün bu xoşa gəlməz hadisələrdən böyük bir şərəflə keçəcəkdir. Qoy Rəbb xeyir dua versin çətinliklərlə üzləşən qardaşlarımıza və bacılarımıza. 7-ci ayədə burada isə salamı göndərir Andronisə və Yuniyana. Onlar Paul deyir ki, məndən də əvvəl Məsihdə idilər və həvarilər arasında şöhrət qazanmış və zindan yoldaşlarım olub. Çox maraqlıdır ki, onlar Məsihə görə onlar artıq həbsdə yatmışlar, ər arvad bir yerdə və bu ailənin ər arvadın bərabər rəhbə xidmət etməyin gözəl nümunəsidir. Onlar xidmətdə də bir yerdədirlər, həbsdə də bir yerdədirlər, onlar daim bərabər xidmət edirlər və yazılıb ki, onlar hər ikisi də həvarilər arasında şöhrət qazanmışlar. Yəni, onların əməlləri, xidmətləri, münasibətləri ilə bərabər gəlirdi və ona görə də digər həvarilər arasında onlar böyük bir hörmət və ehtiram qazanmış ər arvad idi, cütlüyü idi. Və hər ikisi də bu adı daşıyır. Bizim dövrdə həvari sözündən biz o qədər də istifadə etmirik. Həvari nə deməkdir? Kilsə tərəfindən yeni bir əraziyə kilsə qurmaq üçün göndərilənlər. Onlara həvari deyirlər. Yəni, onlar gedirdilər cəmiyyət, imanlılar olmayan yerə və orada sıfırdan müjdə verərək, Məsih İsa barəsində xoş xəbəri yayaraq, insanları imana dəvət edirdilər. İman edənlərdən isə Allahın cəmiyyətini qururlar. Bizim müasir dövrdə biz həvari sözündən deyil, kilsə quran sözündən istifadə edirik və kilsə quranlar bizim ətrafımızda çoxdurlar, hansılar ki, ölkəmizin müxtəlif bölgələrində xidmət edirlər və özlərini də Rəbbə həsr ediblər. Qoy Rəbb xeyir dua versin hər bir kilsə qurana, qoy Rəbbin adı, xeyir duası, lütfü onların üzərində olsun və biz də dualarımızda daim onları xatırlayıb, bizim zamanın, müasir zamanın iman qəhrəmanlarısız, sizin üçün daim dualarda dururuq. Beləliklə, Rəbb 8-ci ayə, Rəbbdə mənə sevimli olan Ampluyada salam söyləyirəm. Və beləliklə, adları çəkərək Paul öz salamlarını çatdırır və 9-cu ayədə Məsihdə həmkarımız, yəni və mənə sevimli olan, yəni çox maraqlı, xüsusi, özəl sözlərdən istifadə edir və oradakı Romada olan imanlılara xüsusi salamlarını çatdırır. 10-cu ayə diqqət yetirin, Məsihdə sədaqəti sübut edilmiş, apelə isə salam söyləyirəm. Çox maraqlıdır. Sədaqəti sübut edilmiş. Yəni, bu insan imanlar arasında etibar qazanmış. Müəyyən bir çətinliklərdən, xoşa gəlməz hadisələrdən keçərək Allaha və imanlıların ünsiyyətinə, yəni cəmiyyətə sədaqətini sübuta yetirmiş, yəni görsətmiş insanlardan biri idi.
Çox maraqlıdır. 13-cü ayə biz gəlirik, çünki 12 haqqında mən danışdım. Rəbdə seçmə insan olan Rufusa və mənə də analıq edən anasına salam söyləyin. Çox maraqlıdır ki, Paul Rufusa da salam göndərir və Rufus barəsində o xüsusi bir söz istifadə edir. Rəbdə seçmə insan. Sadəcə bu sözü ilə, sanki bu sözü ilə o digərlərindən, adları burada çəkilən digər 23 nəfərdən onu fərqləndirmək istəyir və nəsə bir xüsusi bir mesaj çatdırmaq istəyir. Və mən hazırlaşanda Barclay'nin kommentariyalarını oxudum və çox maraqlı Barclay bir ifadə verir ki, Rufusun adı başqa bir məktubda da çəkilir və həmin o məktub əslində müjdədir. Markın yazdığı müjdə 15-ci fəsil 21-ci ayədədir. Və Barclay bizi yönəldi ki, həvari Mark məktubu yazanda, üzüstürə müjdəni yazanda, o müjdəni Roma cəmiyyəti üçün yazırdı. Və Roma cəmiyyəti üçün məktubu yazanda o beləsi bir ifadədən istifadə edir ki, İsa Məsihin Yerusalimdə yadınıza gəlir Pasxa bayramında İsa'nı bu çarmıxa çəkəndə onun çarmıxını daşımaq üçün Kirineyalı Şimon adlı bir kəsə vermişdilər. Yəni nə baş vermişdi? Kirineya Afrikanın şimalında idi. Kirineyalı Şimon Pasxanı keçirmək üçün Yerusalimə gəlmişdi. O Yerusalimə gələndə şəhərə girir ki, bayramı qeyd eləsin, bayramda iştirak eləsin. Çünki özü Yahudi idi, Afrikada yaşayan, İsraildən uzaqda yaşayan Yahudi idi və dindar olduğuna görə, Allahı sevdiyinə görə Yerusalimə gəldi ki, Yerusalimdə bayramda iştirak eləsin və beləliklə də özünü Yahudi icmasına aid etdiyini bir daha özü üçün də, qohumları üçün, övladları üçün də həm sübuta yetirsin, həm də ünsiyyətdən ləzzətini alsın. Və çox maraqlıdır ki, Rufus haqqında, üzr istəyirəm, Şimon haqqında yazılanda yazılıb ki, o İskəndər və Rufusun atasıydı. Və çox maraqlıdır, nəyə görə Şimonun adı oğulların adı ilə çəkilməliydi? Yəni, Şimon tanınmırdı, amma İskəndərlə Rufus tanınırdı. Və beləliklə, adətən belə olur ki, oğullar atanın adına görə çağırılır, amma məktubu alan insanlar böyük ehtimalla Şimonu tanımırdılar. Amma İskəndərlə Rufusu tanıdıqlarına görə onun adı belə çəkilirdi. Və beləliklə Barclay qeyd edir ki, böyük bir ehtimal ilə burada Paulun xüsusi istifadə etdiyi söz 13-cü ayədə Rəbdə seçmə insan Rufus. Onu qeyd eləmək istəyirdi ki, həmin o Rufusun atası Şimon İsa Məsihin çarmıxını daşıyan insan idi. Və yəqin ki, onun üzərinə böyük bir yük qoyulanda yazılıb ki, onu məcbur etdilər İsa'nın çarmıxını daşımağa. Bu, onun könüllü seçimi deyildi və o bilirdi ki, bu çarmıx o cinayətkarın öldürmək üçün bir alət idi. Yəqin ki, onu daşıyandan sonra oradan tez bir ayrılmaq istəyib, amma böyük ehtimalla o çarmıxı daşıya-daşıya İsa'da nəsə gördü və onun həyatına o dəyişikliklər getirməyinə səbəb olmuşdu. Çünki sonra biz görürük ki, həvarilər işləri 11-ci fəsil 20-ci ayədə Antakiyada Yunan dilində danışan, yəni qeyri-yahudilərə müjdə vermək üçün Kipirlər və Kirineyalar gəlmişlər. Və Barclay qeyd edir ki, böyük ehtimalla həmin o Kirineyalı Şimon həmin o müjdəni verən Antakiya qeyri-yahudilərə müjdəni getirən insanlardan biri idi. O, Rufusun atası idi. Və ona görə də ki, cəmiyyətə salam göndərəndə məhz Rufusa xüsusi bir söz deyir ki, Allah sənin atanı seçmişdi, Şimonu, hansı ki İsa'nın çarmıxını daşıdı, sən Allahda seçmə adamsan. Və onun qardaşı da, özü də, İskəndər də, Rufus da Roma cəmiyyətində tanınan insanlar idilər. Və ona görə də ki, o Rufusa öz salamını göndərir və onun anasına xüsusi ehtiram və hörmət göstərir və deyir ki, mənə də analıq etmişdi. Böyük ehtimalla Rufusun anası o Paula xidmət edib, qayğı göstərir və ona görə Paula böyük ehtiram ilə ona ana deyib çağırır. Çox gözəldir və mən çox istəyərdim və bilirəm ki, bir çox cəmiyyətlərdə belə ana ürəkli xanımlarımız var, bacılarımız var, hansılar ki,
övladları kimi digərləri ilə davranırlar, qayğı göstərirlər, sevgi göstərirlər və bu çox gözəldir və dəyərlidir və Paul öz məktubunda bu anları buraxmır və mən bilirəm ki, bu bizi sevən Allah üçün çox dəyərli və qiymətlidir. Bir-birimizə böyük bir həvəs ilə xidmət görsədək, bir-birimizə himayəndarlıq edək, bir-birimiz üçün dua edək və sevgi və qayğı göstərməkdə bir-birimizi qabaqlamağa hər zaman tələsək. Və sonra digər adlar çəkilir, hansılar ki, adlar bizim üçün bir məlumat deyil, amma ki, fikirləşəm ki, bu adların burada çəkilməyində həm onlar tanınırlar Romada, həm də Paul qeyd eləmək istəyirdi ki, mən də sizi tanıyıram. Və burada 15-ci ayədə orada Fiolora, Yuliana, Nereya da və onun bacısı Olimpiada və onlarla birlikdə bütün müqəddəslərə salam söyləyin yazılıb burada. Və burada həvari Paul o adları çəkdiyi adamların arasında axırıncı iki nəfərin adını çəkir, Nereyanın və Olimpiyanın adını çəkir və Barkley qeyd edir ki, Nereya o qul idi. O, bir varlı bir Roma ailəsində xidmətçi idi və o xidmət elədiyi ailə Zədəkan ailəsi idi. Flavi Clemensin və onun həyat yoldaşı Domatsilin nökəri idi və çox maraqlıdır ki, 95-ci ildə onlar Zədəkan, yəni imperator ailəsinə aid olduqlarına görə, onlar məsihçiliyi qəbul etdiklərinə görə, onları edam etmişlər. Yəni, bu onlar üçün rüsva idi, bu dövlət xəyanəti idi ki, onlar Jupiterə yox və digər Roma allahlarına deyil, amma başqa bir Allaha sitayiş edirlər. Məsihçi olduqlarına görə Klavdi Clemensi və onun həyat yoldaşını edam etmişlər 95-ci ildə və Barkley yazır ki, məhz Hermes onların Məsihə tərəf Nereh onların Məsihə tərəf dönməklərinə səbəbkar olmuşdu. Evlərində xidmətçi idi, onlara müjdə verib və onlar iman etmişdi. Nəyə görə Barkley bunu qeyd edir və bunu vurğulayır? Çünki 64-cü ildə Romada yahudilər qarşı böyük bir təqib başladı və bu təqib ancaq yahudilərə aid deyildi, amma məsihçi yahudilərə xüsusi olaraq yönəlmişdi. Və bilirsiniz, bu təqibin içində çox böyük bir qəddarlıq olunmuşdu. Məsihçiləri bilirsiniz nə edirdilər? Onları samana bükürdülər, onların üzərinə qır tökürdülər və gecə ilə yandırırdılar ki, küçələri işıqlandırsınlar. Yəni, ağla sığmaz qatillik, vəhşilik, insanları götürürdülər, heyvan dərilərinə büküb, ac itlərin qarşısına atırdılar ki, o ovçu itlər də ki, heyvanın dərisini hiss edib insanı parçalayırlar. Vəhşi heyvanları atırdılar və bununla da əyləncə qururlar. Və görsənir ki, 64-cü ildə böyük bir qəddarlıqla, vəhşiliklə məsihçilərə qarşı təqiblər edilmişdir. Və bu təqiblərin başında duranlardan biri, bizim müasir dildə desə, Romanın meri Flavci idi. O Flavci Sabini, onun adı belə idi və o həmin o qəddarlıqla məsihçiləri təqib edirdi. Və çox maraqlıdır ki, üstündən 30 il keçəndən sonra onun oğlu Flavi Clemens Məsihə görə edam edilir. Çox maraqlıdır. Hə? Yəni, Allahın yolları dərk edilməzdir. Ata məsihçiləri təqib edirdi, oğul isə Məsihə görə canını qurban verən şəxsə çevrildi. Özə həyat yoldaşı ilə bərabər. Ümumiyyətlə, bu hadisələri oxuyanda çoxlu orada cütlüklər görmək olur, hansıda ki, bərabər Allaha xidmət edirdilər, onlar bərabər xidməti bölüşürdülər, bərabər zəhmət çəkirdilər, bərabər zindanda yatırdılar və ölümlə üzləşəndə də onlar bərabər ölümü qarşılayırdılar. Onu ki, xatırlayırsa, Paul Romalılar onlar məktubunda məhz bunu gözün qabağına alaraq deyir, yaşayırıqsa Məsih üçün yaşayırıq, ölür isə Məsih üçün də ölürük. Ona görə üzləşdiyin çətinlikləri özünə yad və nəsə fərqli olan bir şey kimi qəbul etmə. Bir çox məsihçilər həyatında müəyyən bir çətinliklərdən, müəyyən bir sıxıntılardan, qarşı durmalardan, təqiblərdən keçirlər. Bir şey bil ki,
Allah səninlə, sənin sıxıntında, çətinlikdə, sənin yanındadır. Və necə ki, Paul 24 nəfərin adını yazır və onlara xüsusi salamlar və onların tarixçəsini xatırlayırsa, sənin də imanın, xidmətin, Allah qarşısında çəkdiyin zəhmətin Allahın gözü qabağında qeyd olunandır. Allah sənin xidmətini, üzləşdiyin çətinlikləri bilir və bunun hamısı onun gözü qabağındadır. Heç nə unudulmur, heç nə yaddan çıxmır. 16-cı aya, bir-birinizi müqəddəs öpüşlə salamlayın. Məsihin bütün cəmiyyətlərinə sizə salam göndərirlər. Siz də bir-birinizi salamlayın, bir-birinizə xeyir dua verən məsihçilər olun. Xeyir dualı olun.